Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Əziz və dəyərli müsəlmanlar, dəyərli bacı və qardaşlarım, dəyərli dinləyicilər, ilk öncə özümə, sonra sizin hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsiyyət edirəm. Həqiqətən də Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır, yəni təqvalı olanınızdır. Uca və böyük olan Rəbbimizdən qorxmaq, Allah Subhanahu wa Taala'nın üzərimizdə olan əmrlərini yerinə yetirmək, nəyə ki bizlərə qadağan edibsə, nədən ki çəkinməyi əmr edibsə o şeylərdən uzaq durmaqla bu sifəti, yəni təqva sifətini, Allahdan qorxmaq sifətini qazanmış olaraq. Quran inkarçıları və din düşmənləri barəsində olan 117-ci videomuzdur. Bəli, dəyərli dinləyicilər, yanlış eşitmədiniz. 117-ci videomuzda artıq hər zaman olduğu kimi paylaşmağı, bölüşməyi yaddan çıxarmayın. Nə qədər çox insanlar bu videolardan xəbərdar olarsa, bir o qədər də bu dırnaqarası ilahətçiləri, bu yalançıları, bu şarlatanları, din və İslam adı altında insanları deizmə, ateizmə, dinsizliyə, imansızlığa, mənəviyyatsızlığa sürükləyənləri tanımış, onların yalanlarına, hilələrinə agah olmuş olarsınız. Deməli, yenə bu şoun bilinmir də, şoumendir, bu siyasətçidir, nə işlə məşğul olur, hələ də özünə bir yer tapa bilməyib bu insan. Və Allah Subhanahu taala onu o cürlə də zəll edəcək. Çünki insan elə bir şeyə iman gətirib, elə bir şeyə inanır ki, o bizdə kino var idi, Sovet vaxtıda verildi. O Sinyor Robinsonda bu Maqdu var idi. Maqduya bu iman gətirənlərdən biridir. Onların tanrısına iman gətirənlərdən biridir. Fikir verirsiniz, dəyərli dinləyicilər. Tanrı kəlməsini daha çox istifadə edirlər, nəinki Allah sözünü. Bu din düşmənlərinin ortaya atdığı məsələlərdən biridir. Onlar çalışırlar ki, insanların dilindən Allah sözü itsin. Tanrı gəldi. Tanrı nədir? Sənin tanrın ola bilər. O kinoda dediyim kimi o Maqdu var idi, Sinyor Robinsonda. O sənin tanrın ola bilər. Bizim Rəbbimiz uca və böyükdür, qüdrətli və qüvvətlidir, aləmlərin Rəbbidir. Allah Subhanahu taala Qurani-Kərimdə özünü vəsf edib. Yəni, ona görə də qardaşlarım, çalışın ki, bu kəlməyə etiraz edin hər zaman. Etiraz edin ki, deyəndə kimsə deyən dəyiş sözdür. Tanrı nədir? Sən Maqdunu deyən deyirsən, o kinoda olan Maqdu. Müsəlmanlar deyən Allah kəlməsini istifadə edir. Allah sözü demək lazımdır. Və yenə də oturublar bir dinsiz şünas, oturublar Allah Subhanahu taalanın dinindən danışırlar. Avropada olan inkişaflardan, o Renesans dövrü, nə bilim, Qaliley belə gəldi, Giordano Bruno belə getdi. Görürsüz kilsə Giordano Bruno'nu yandırdı. Nəyinə görə? Elmi kəşfinə görə. Sən demə. Bu bisavad hələ bilmir ki, Giordano Bruno elminə görə yox, xristianlığa, İsa əleyhissalama, Bibliyaya qarşı çıxdığına görə cəzalandırıldı. Yəni, cəzalandırılsaydı, Qalilei də, Koperniki də eləyərlər. Hər ikisi də keşiş idi. Lakin onların elmlərinə görə heç kəs heç bir söz demədi. Və müsəlmanları cahil, savadsız, nə bilim, Qurani-Kərimdə deyir, mən ayə oxudum. Kəhf surəsi 86-cı ayətindəki Zülqarneyn gəlir bir yerə çatır ki, günəş palçıqlı suda batır. Günəş deyir ki, səmadadır, necə palçıqlı suda bata bilər? Bu bisava. İndi mən o mövzunu danışacağım, qardaşlarım, o Zülqarneynin. Həmin o Kəhf surəsinin 86-cı ayətini. Baxın, görün, bu insanlar nə qədər bisava, savasızlar. Müsəlmanların bilməməzliyinə istifadə edirlər, batillərini yer etmək üçün. Allahu Akbar. Deməli, bu mövzulara toxunan bir saat boş-boş çərənliyi və gəlirlər sonunda yenə də cümə namazı, bu dinsiz şünas, və yenə də ağlayır ki, mənim kitabıma icazə vermirlər, nə bilim, mənim haqqımda bu qədər videolar çəkiblər. İnşallah dinləyək, sonra yavaş-yavaş cavab verəcək. Dövrün, məsələn, indiki sosial şəbəkələri nə idi? Və yaxud da kütləvi informasiya vasitələri nələr idi? Məscidlər idi. İnsanları məscidlərə yığırsan, həftədə bir dəfə insanlar özləri gəlir, cümə günü toplanırlar, Quran ayəsi var. Yığışanda orada nə edirdilər? Orada verilən informasiyaya görə həyatlarını tənzimləyirdilər. Cümə xütbəsində verilən oradakı qərarlar onların hökmünü, özlərinin düşüncələrini və s. formalaşdırırdı. Mən də bunu həmişə demişəm, Azərbaycanımızda da deyirəm, bir özünüz fikirləşin. İldə 52 həftə var. Bu 52 həftə ərzində hər həftə cümə günü insanlar özləri öz cibindən xərcləyirlər, vaxtları gedir, işləyən insanlara icazə alırlar, məscidə gəlirlər. Sən məsciddə həmin o bir saat ərzində o insanlara nə verirsən? İnsan bu günlərim övladlarımızı hazırlığa göndərdiyimiz zaman heç olmasa bilir ki, bir kursu nəsə öyrənir, nəyəsə yiyələnir. Amma bu, sən həmin o vaxtı öldürürsənsə, bu o insanların haqqını... Biz orada oxuyuruq da. Yəni, cümə namazına əsrlərdir
Yəni Allah Rəsulü sallallahu əleyhi və səlləmə Allah Taala tərəfindən vəhy olunandan ki, cümə günü ey iman gətirənlər məscidə cümə namazını qılmağa tələsin və Allah Taala buyurur ki, bütün alış-verişi, ticarəti buraxın. Bilsəniz bu sizin üçün nə qədər xeyirlidir. Ta o vaxtdan bu günə qədər və inşallah qiyamətə kimi yer üzündə, dünyada, mən demirəm Azərbaycan, yer üzündə elə bir nöqtə yoxdur ki, yəni təkcə müsəlman ölkələrindən getmir, ha dəyərli dinləyicilər. Kitab ölkələri, yəni əhl olan ölkələr, kafir dövlətləri fərq yoxdur. Hardakı məscid varsa, hər gün, hər həftə cümə günləri müsəlmanlar cümə namazını qılmaq üçün ora cəm olurlar, toplaşırlar. Bu Allah Subhanahu taalanın bərəkətidir, qardaşlarım. Yer üzündə belə bir din yoxdur ki, insanları bu cür cəm etsin, toplasın. Hər həftənin cümə günü müsəlmanlar cəm olurlar və həcdə də ildə bir dəfə milyonlarla müsəlmanlar nə edirlər? O həcdə nə edirlər? Cəm olurlar Allahın evində. Bu bunları narahat edir. Necə ki, o bursunu müsəlman uşaqlarının məktəbə gedərkən başlarının örtülməsini narahat etdiyi kimi, bu şeytanları müsəlmanların toplanması, cümə namazlarına getmələri, faydalanmaları narahat edir. Görün nəyə misal gətirir ki, məsələn biz uşağımıza hazırlığa göndərir, gedir orada nəsə faydalanır da deyir. Burada nə edir? Cibindən pul xərcləyir, əziyyət çəkir, gəlir. Bədbəxt insan da. Sən elə ora pul xərcləyib, benzin töküb ora gəlməyin, o verilişə gəlməyin nə faydası var ki? Nə faydası var da? Sən gəlib oturub orada 1 saat ancaq insanlara nə etmisən? İslamı gözdən salmağa, müsəlmanları təhqir etməkdən başqa bir şeylə məşğul olmamısan. Amma hər cümə günü müsəlmanların məscidə getməsi xeyirdir, bərəkətdir. Müsəlmanların bir yerdə cəm olmasıdır, toplanmasıdır. Müsəlmanların bir-birləri ilə görüşmələridir, salamlaşmalarıdır, bir-birlərini görmələridir. Və orada da xatib çıxır hər zaman, hər cümə günü müəyyən bir məsələləri xütbə verir. Müsəlmanları faydalandırır. Müsəlmanlara insan... Çünki hər bir kəs elm oxuya bilməz, hər bir kəs elmlə məşğul ola bilməz. Elə müsəlmanlar var ki, səhər iş, axşam ev. 5 dənə namazından başqa bir şey yoxdur. Və cümə günləri o məscidə gəlir ki, Allahın dinindən nəyisə oxusun, nəyisə öyrənsin, qulağı nəyisə ayət eşitsin, Peyğəmbər sallallahu əleyhi və səlləmin sözlərini eşitsin. Yəni bunlar bunu da çox bilirlər müsəlmanlara. Yəni narahat olurlar ki, niyə də bu qədər müsəlmanlar toplanır bir yerə? Müsəlmanlar bir yerə cəm olur. Allahu akbar. Və sonra da qırmızı deyir ki, mənə deyirlər ki, mən Quran ayələrini inkar edirəm. Mən deyir Quran ayəsini inkar edirəm, yoxsa ki tərcüməni? Ay bədbəxt, elə inkar etdin də tərcüməni də. Dinləyin. Əllərdən götürüb kağızı sadəcə standart bir kağızdır, bütün hər yerdə eynidir. Onları oxumaqdan ibarətdir. Bunu istəsəniz qoysanız telefonla da kimsə oxuya bilər. Süni intellekt də bunu oxuya bilər. Bəs sən nə edirsən yaxşı? Sən də elə bütün gün telefondan girib baxarsan da məsələlərə. Və sən nədən istifadə edirsən? Sən süni intellektdən istifadə eləmirsən. Sən istifadə etdiyin kimi əlhamdülillah müsəlmanlar da istifadə edir. Allah həmd olsun, Allah Taala asanlaşdırıb, rahatlaşdırıb biz o sosial şəbəkələrdən istifadə edirik. Hər bir kəs hər şeydən istifadə edir. Nəyə narahatsan ki sən buna? Və ya da maqnitofona əvvəl qoyurduq belə kaseti, o da oxuya bilər. O insanı onsuz da görmürük, uzaqdadır. Sadəcə səsini eşidirik arxada oturduğumuz zaman. Yəni görsək də bir məna kəsb eləmir. Yəni indi gətirib günümüzə. Yəni din düşməni necə olmalıdır? Din düşməninin buynuzu qulağı olmalıdır ki, bu din düşmənidir. Yəni bundan artıq bu nə etməlidir ki din düşməni adlansın? İslam dininin düşməni, müsəlmanların düşməni necə adlanmalıdır ki, bu əməlləri ilə, sözləri ilə onu ifadə edir də. İnsan narahatdır ki, müsəlmanlar bir yerə toplanırlar. İnsan narahatdır ki, uşaqlar məktəbə başını bağlayıb gedir. İnsan narahatdır bundan. Yəni bu düşmənçiliyini nə ilə bildirməlidir, necə eləməlidir ki? Yəni gedib qız uşağının başından hicabını açmalıdır və ya tutmalıdır birini ki, getmə cüməyə. Öyle deyir də, dəvəti ilə eləyir də onu. Məsələn, biraz qəribə gələcək. Deyir qəribə gəlir. 21-ci əsrdə, texnologiya əsrində, süni intellekt dövründə Elşad Mirinin İslamda yoxdur adlı kitabının qadağan edilməsi bir inkvizisiyanın başqa bir forması deyilmi? Allah həmd olsun. Allah çox şükürlər olsun ki, sənin o kitabı qadağan ediblər. Və həmişə elə içində qalacaq. Və hər dəfə də çıxıb verilişdə bu cür ağlayacaqsa ki, mənim kitabımı qadağan ediblər. Mən onlara təşəkkür bildirirəm. Allah həmd olsun ki, sənin o kitablarına icazə verməyiblər. Bəli. Çünki sən necə ki o vaxtı Giordano Bruno dinə qarşı çıxdı, xristianlığa qarşı çıxdı. Onu yandırdılar, cəzalandırdılar. Bu günləri sənin o yazdığın İslamda yoxdur. Yəni İslam yoxdur demək istəmirsən. Yəni İslam yoxdur demək istəmirsən və oyun anda nə etmirsən? İslamın qarşı çıxmısan o kitabına. Ona görə Allah həmd olsun ki, Allah Subhanahu taala sənə imkan verməyib bunu buraxmağa, çap eləməyə. Və ömrünün axırına kimi də bu cür elə içində də qalacaq. Vəssalam.
Yəni adını nə qoyursunuz qoyun. Adı qoyulmamış artıq bu bir qadağalarda. Niyə? Oxumasın, görməsin, öyrənməsin, bilməsin. Yəni bunu müasir dövrdə də həyata keçirilirsə, görün keçmişdə nələr elədilir. Bu günləri mənim dediyim sözlərə, fikirlərə görə adamlar çox rahatlıqla əleyhimdə yüzlərlə, baxın demirəm onlarla, yüzlərlə videolar çəkilir. Bu həftə ərzində məsələn mənə göndərilən hardasa bir 10-a yaxın video var əleyhimdə. Neyniyir? İstəyənlər də var məsələn. Ona yox. Sən mənim çəkdiyim bütün bu 117 dənə video, 117-sinə də baxmısan. Dəqiqə bə dəqiqəsinə və saniyə-saniyəsinə izləmisən. Yüzlərlə yox, 100 minlərlə video çəkəcəm. Nə vaxt ki çıxıb etiraf edəcəksən ki, mən dinsiz, imansızam, mən onda sakit dayanacam. Vəssalam, mən onda artıq səni narahat eləməyəcəm. Çünki sən mənim dinimi narahat edirsən. Sən mənim qardaşlarımı, müsəlmanları narahat edirsən. Sən Allahın dininə qarşı vuruşursan. Sən Peyğəmbər sallallahu əleyhi və səlləmin sözlərinə qarşı çıxırsan. Sən məni narahat edirsən, bəli. Ona görə də mən səni narahat eləyəcəm. Yüzlərlə yox, dediyim kimi 100 minlərlə video çəkəcəm sənin haqqında. Sənin bu batilivi insanlara göstərəcəm ki, sən həqiqətən də batil yoldasan və səni dəstəkləyənlər də batil yoldadır. Və sənin tərəfində duranlar da batil yoldadırlar. Allah həmd olsun ki, bunları hamısını videolarımızda Allah Subhanahu izni çəkib göstərəcəyik sənə. Ona görə də yəni bir dənə çıxış yolum var. Çıx denən ki, mən dinsiz, imansızam. Əl çək məndən Kamal. Bəli, siz dediniz onu, Quranı inkar edir deyir. Baxın, mən də Quranı göstərirəm. Bu Quranı mı inkar edirəm? Yoxsa ona verilən tərcümənin yanlışlığını mı qeyd edirəm? Yalancı, gör necə maskalanıb danışır. Mən deyir, Quranı inkar edirəm, yoxsa o tərcüməni, yəni yanlış tərcüməni. Quranda elə bir ayə var ki, sən onu inkar eləməyəsən. Elə indi inkar elədin də cüməni də. Özün deyirsən ki, Quranda ayə var, dalaycanda inkar edirsən ki, nəyə görə gəlirlər ora, boş-boşuna, vaxt itkisi. Yəni, bu inkar deyil. İnkarın nəyə olmalıdır ki, boynuzu qulağı olmalıdır. Sən bu nağılları öz ətrafında olanlara danışa bilərsən, oturursan, nə deyirsən, otururuq. Onlara dağılları danışa bilərsən, onlar sənə inanacaq. Allah həmd olsun, artıq sən hamı tanıyırsan kimsən. Sən Allahın dinini qarşı vuruşan din düşmənisən, əssalam. Müsəlmanların düşmənisənsən. Sən özü heç bir zaman İslama, müsəlmanlara aidiyyətin yoxdur sənə. Allah Subhanahu taala sənin şərrindən bizim dövlətimizi, məmləkətimizi qorusun. Çünki sən fitnəkar insansan. Fitnəkar insansan sən. Sən bu qədər müsəlmanların arasında çaxnaşma salmaq, müsəlmanları bir-birinə vurmaq və bu günləri sosial şəbəkələrdə hansılar ki, ateistlər çıxıb Allahı, Peyğəmbəri ələ salırlar, hamısının səbəbkarı sənsən. Hamısının səbəbkarı sənsən. Onlara qapı açan sənsən. Sən şarlatan və şeytan. Allah sənin şərrindən dövlətimizi qorusun. Allah'a emanet olun. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.